Gəh onun, gəh bunun xaçatasısın Roza ilə Tolik qalmaqalı. Müğənni Roza Zərgəri ilə Afət Fərman qızı arasında qalmaqal daha da böyüyüb. Axşam Yüqtasının məlumatına görə, Afətin xalq artisti Flora Kərimovanı təhqir etməsinə, Rozanın münasibət bildirməsi qarşı tərəfi əsəbləşdirib. O zərgərlinin ünvanına sərt sözlər bildirib. Rozanın da qarşı tərəfə cavabı gecikməyib. O video yayımlayaraq bunları qeyd edib. Səni kimi insanları efirimə buraxmıram. Cüzi ifadçılar verilişimdə yoxdur. Afət, sən evində ağsaqqalığına qoyduğun hörməti xalqa sübut etdin. Mənim səni tənqid etməyim sənə reklamdır. Özünü gündəmə gətirirsəm, göy efirdə maşın göndərdilər. Sənin danışdığını eşitdim, yazığım gəlir. Sən Azərbaycan estrada tarixinə düşməyəcəksən. 15-20 il öncəni yadına sal, sən necə dublikat kimi yaddaşda olmuşsansa, elə də qalmışsan. Heç olmasa evindəki övladına yaxşı örnək qal. Paylaşımdan sonra Roza ilə prodüser Tarix Əliyev arasında qalmaqal yaşanıb. Tolik, sən orada idin maşın göndəriləndə. Əcəb edib göndərib. Sənə də göndər, verilişim bir həftə gündəmdə qalsın. Mənim verilişimdən danışma. Çağır Flora Kərimovanı onunla danış. Denə niyə 3 ay verilişində afətdən danışırsız sözlərini yazıb. Roza isə ona sənin adını çəkən oldu. O ki, qaldı Flora xanımın söz deməyinə. Özün də yaxşı qeyd etdin. Heç bir müğənni mənə söz deyə bilməz. Mən də deyirəm ki, Azərbaycan sənətkarına söz deyənin ağzını özüm cırarım. Afət olmur, lap atası fərman olsun. Gəh onun, gəh bunu xaçatasısan, cavabını verib. Dinlədiyiniz üçün təşəkkürlər. Dinlədikdən sonra Mir TV kanalına abunə olmağı unutmayın.